İhlas mövzusu bir dindar insan üçün, inanclı adam üçün çox mühüm mövzudur. Həm də çox səfalı bir mövzudur, mənəviyyatlı bir mövzudur. İnsan dinindən ləzzət almaq istəyirsə, ixlasdan başqa çarə yoxdur. İxlas nədir? İxlas hamınız bilirsiniz nədir yəqin ki. İxlas insanın əməllərinin Allah üçün edilməsidir. İnsan o işləri ki Allah üçün görür, o işləri ixlasla görmüş sayılır. İxlas yəni xalis, təmiz, Allaha görə olunan işlər. Bir nəfər ixlasa çatıbsa əgər, dinində, əməllərində, niyyətlərində, o insan hər şeyə çatıb. Yəni, hər şeyi əldə edib. Şeytanla Allahın söhbəti var, onu çox eşitmişsiniz. Orada bir söz deyir, Qurandadır bu, Quran ayəsidir. Çox eşitmişsiniz, deyəsən elə keçən dəfə də bunu dedim, amma çox əhəmiyyətli sözdür. Şeytanın dilindəndir. Amma Allah ayə eləyib və əhəmiyyətini bizə bildirir. Fəbi izzətikə, şeytan and içir. Fəbi izzətikə, izzətüə and olsun Allaha deyir. Fəbi izzətikə, lə uğviyənəhum əcməyin. Hamısını aldadacam. Hamısın mənimdir. Hamısını azdıracam yoldan. Hamısını doğru yoldan saptıracam. Bir qrupu istisna eləyir cəmi. Fəbi izzətikə, izzətüə and olsun, lə uğviyənəhum əcməyin. Hamısını aldadacam. Bir qrupdan başqa, illa ibadəkə minhumul muxləsin, ancaq xalislərdən başqa. İxlaslılardan başqa insanların hamısını tora salacam. Bir qrupla mən bacarmıram, onlar mənim deyil, onlar sənindir. Onlar kimdir? İlla ibadəkə minhumul muxləsin. O insanlar ki, ixlas sahibidirlər, xalis niyyətdə, xalis niyyətlə əməl edirlər. İnsan istəyirsə bir istehkam qursun. Şeytan ona zərər toxundura bilməsin, yaxın düşə bilməsin. Onun bir yolu var ki, əməlini Allah üçün görsün. Biz niyə imanımız zəifdir, şeytan bizə həmlə edir? Xalis adamlar deyilik. Xalis dediyimiz azdır, ixlasımız azdır. Ona görə şeytan bizi məğlub eləyir. Əl-ixlas qayətud din, hədis buyurur. Buyurur, dinin qayəsi, yəni dinin özü ixlasdır. Dinin qayəsi, nəhayət məqsədi ixlasdır. İxlas elə bir şeydir ki, əvvəldən gələ onunla başlayasan, axıracan səndən olsun. Elə bir mərhələ yoxdur ki, ixlas kənara qoyulsun. İxlas hərəkət üçün birinci şərtdir. Allaha doğru tərpənmək istəyirsənsə, yerindən ixlas olmalıdır. Yaxşı əməl yox, ixlas Allah üçün olsun. İxlas yoxdursa, nə qədər yaxşı əməl elə yerində addımlayacaqsan və yaxud da arxaya gedəcəksən. İrəli hərəkət eləmək üçün, Allaha tərəf getmək üçün, birinci addım atmaq üçün ixlas şərtdir. Qurbətən ilallah. Qurbətən ilallah nədir? Allaha yaxınlaşmaq üçün. Yəni, addım attım biz Allaha tərəf gedirik, yalnız o əməllər vasitəsilə ki, onları Allah üçün eləmişik. Odur ki, ixlas olmasa, səhərdən axşamacan xeyrxahlıq elə, Allah üçün deyilsə, irəli getməyəcəksən. Ona görə ixlasla başlayırsan hərəkətə. İxlasla da axıracan gedirsin. İxlasla da Allaha doğru gedirsən. Ona görə ixlas mövzusu mühüm mövzudur. Vacib bir mövzudur. Hədislərdə qeyd olunur ki, əməlin özündən çox qəbuluna diqqət edin. Qəbuluna baxın. Və buna çatmaq üçün çalışmaq lazımdır. Bu bir günə baş vermir. Bir günə həyata keçmir. Gərək məşq eləyəsən. Bir neçə hədis yazmışam, icazə versəydiniz, oxuyardım sizin üçün. İxlassızlığın, yəni riyakarlığın pisliyi haqqındadır hədis. Qəribə, qorxulu şəkildə pisliyir ixlassızlığı. Mən oxuyayım, siz özünüz qiymət verin. Buyurur, mən təalləməl Qur'an yuriduhu riyaən və sumatən li yumariyə bihis sufəhə və yubahiyə bihil uləma və yətlubə bihil dünya bəddədə Allah Əzzə və Cəl izaməhu yevməl qiyamə. Buyurur ki, bir insan riya üzündən nadan adamları allatmaq üçün alimlər qabağında fəxr eləmək üçün və dünyasını təmin eləmək üçün
Quran öyrənərsə, din öyrənərsə, bir insan cəmaata aldatmaq üçün, necə aldatmaq? Yəni, avam adamların içində etibar qazanmaq üçün, bu mənada hörmət. Alimlər içində fəxr eləmək üçün, dünyasını təmin etmək üçün din öyrənərsə, Allah görün nə buyurur, hədisdə nə buyurur? Buyurur ki, Allah onun qiyamət günü elə əzab verər ki, sümükləri tikə-tikə olar. Sümükləri tikə-tikə olar. Və ləm yəkum finnar əşəddü əzabən minhu. Buyurur ki, cəhənnəmdə ondan daha ağır əzaba düçar olan adam olmaz. Cəhənnəmin ən ağır əzabına düçar olar. Gör, nə pis şeydir riyakarlıq. Hər günaha bu sözü demirlər adama. Deyir, bir insan din öyrənir, din təbliğ edir, hər iş görür Allahdan qeyrisinin yanında hörmət qazanmaq üçün. Buyurur ki, o ən şiddətli əzaba düşər olar. Bilirsiniz, niyə görə? Çünki Allah istəyir, dini sağlam qalsın. Allah istəyir ki, cəmat din adına dükan açmasınlar özləri üçün, bazar açmasınlar özləri üçün. Allah intiqam alır belə adamlardan. O adamlar ki, din vasitəsilə etibar toplayırlar. Dini ona görə öyrənirlər ki, cəmaat içində nüfuz əldə eləsinlər. Çünki bunlar dinə elə zərbə vurur ki, heç kəs bunlar qədər zərbə vurmur. Dinin içində olur, sonradan görürsən azğın yoldadır, bidət çıxardıb, azğın cərəyən yaradıb. O azğınların çoxuna baxsan riya ilə başlayıb, o dərəcəyə tənəzzül eləyib düşüblər. Bir alimin gözəl duası var imiş. Bizim yaxın, bu bizim dövrümüzdə yaşayıb o alim. Deyir, namazı qılırdı, ağlaya-ağlaya ruhani libasında tuturdu əbasından. Deyir, İlahi, İslamı mənim bu paltarımın libasının şərrindən qoru. Yəni, el olmasın ki, bundan zərbə vurum dinə. Birdən-birə olmur. Bir adam geçsin, Ömər Səd olsun, İbn Ziyad olsun. Birdən-birə olmur. Birdən-bir adam İbn Mülcəm olmur. Yavaş-yavaş başlanğız nədir riyakarlıq? İxlas olmayanda axırı çox pis qutarır insanın. Dalını oxuyum, hədisin davamını oxuyum, baxın. Buyurur, və leysə nəv'un min ənva'il əzab illa və yu'azzəbu bihi min şiddəti qəzəbillah aleyh və səxətə. Və səxəti. Buyurur ki, cəhənnəmdə elə bir əzab növü yoxdur ki, bunu o əzabdan əzablandırmasınlar, cəzalandırmasınlar. Allahın qəzəb ateşində yanır. Yəni, cəhənnəmdə növbə növ əzablar var. Hamı hər əzabı dadmır. Buyurur, o insan ki, ixlası yox, cəmaat üçün çalışır, özünü oda közə vurur, cəmaat belə desin, deyir, Allah ona cəhənnəmdə elə bir əzab növü yoxdur ki, onunla əzablandırmasın. Allahın qəzəbini alovlandırıb bu insan. Bir adam deyir, bir riya binası bərpa eləyə, qiyamət günü 7 qat cəhənnəmin dibinə gedər. O 7 qat nədir, mən bilmirəm. Birinci xütbə ilə çox əlaqəsi var bunun. İxlasda, niyyətdə din dünyabilikdən ayrılır. Niyə eləmirsən? Bu çox mühümdür. Yaxşı iş görmək mühüm deyil. Niyə yaxşı iş görmürsən? Bu çox mühümdür. Dinlə dinsizliyə də ayrılır, niyyətdə ayrılır. Niyyətdə. Bunun üçün gərək özündən mübarizə aparasan. İstəklərindən mübarizə aparasan. Nəfsi məğlub etməsən, nəfs bütün yaxşı işləri özünküləşdirəcək. Özünküləşdirəcək. Ona görə din bu qədər deyir, nəfsünlə mübarizə apar. Çünki onu yerində oturtmasan, neyinəyəcəksənsə özəlləşdirəcək əməlləri. Xarab eləyəcək, niyyəti qarışdıracaq. Riyaya düçar olan insan bilsin ki, həlakət yolundadır. Hey cəmaatın tərifinə, tənqidinə fikir verməyək. Axırı pis qutarır. Axırı çox pis qutarır. Diqqətimiz cəmaatda olmaya, cəmaat nə deyəcək bunda olmaya. Gizlədək özümüzü. Yəni, mən keçən dəfə dedim, bunu məşq eləyək, Ramazan ayı gəlir, bu bəhslər çox vacibdir.
Bu bəhslər çox mühümdür. Mənəviyyat aid daxil olur. Mənəviyyat olmasa heç nəyin dəyəri yoxdur. Nə sözün dəyəri var, nə danışmağın, nə dinləməyin, heç bir ictimai fəaliyyətin, heç nəyin. Hamısının dəyəri niyyətləndir. İnsan özünü gizlədə qoymaya özü üzə çıxsın. Bəzən pis iş görmüşü. Necə qorxuruq ki, buna xahiş edirəm, fikir verəsiniz. Bax, bu misalı çəkirəm. Eyni ilə əxlaq ustadları deyir, belə olmalıdır insanın halı. Pis iş görmüşü, qorxuruq ki, xəbər tutar kimsə. Söz başlayır, hardansa gəlir ora. Məsələn, la bu uşaqlıqda da olur ki, bir pis qiymət alıb uşaq. Görür ki, məsələn, söz gələcək ki, valideyn deyəcək gündəliyi gətir, baxım. Sözün əvvəli ki, qorxur ora ehtimal gedəcək o söhbətin üzərinə, sözü dəyişməyə çalışır. Məsələn, qonşu gəlir, deyir, bugün oğlum 5 aldı, məsələn. Bu qorxur ki, 5 aldı, anasının yadına düşəcək, bəs mənim oğlum neçə aldı, filan gəlib bundan axırda gündəli istəyəcək, bu əvvəldən sözü dəyişir ki, hə, bilmirsən, bilmir necə çıxsın vəziyyətdən, ya söz ora getməsin, deyir, hə, mən həyətə düşürüm, gedim çörəyə alım, nəmliyim, tam əlaqəsiz bir sözlər danışır ki, söz gedib ora çıxmasın. Alimlər deyir, xeyr işi yüzü bax belə gizlətməyə çalışın. Söz başladı bir yerdən ki, gəlib çıxacaq, sənin hansısa xeyr iş gördüyün üzə çıxacaq, ondan qorxun, qaçın. Onu gizlədin, sözü dəyişin. İmkan verməyin ki, sizin yaxşı işləri üzə çıxsın cəmatın içində. Bu nəfsi vurmaqdır, din budur, yoxsa yaxşı iş görmək deyil. Dinin həqiqəti bundan ibarətdir. Niyyətdir ki, dini dünyadan ayırır. Niyyət də ayırır. Hər bir dünya işi pul qazanmağa gedir. Allah niyyəti ilə olsa olur ahirət işi. Hər bir ahirət işi, məsələn namaz, dünya niyyəti ilə olsa olur dünya işi. Niyyət əməlin cəhətini, istiqamətini müəyyən eləyir. Dindarla dinsiz əsas niyyətdə fərqlənir bir-biri ilə. Dinsizin niyyətlə işi yoxdur, dindar niyyətə diqqət edin, əməldən çox niyyətinə baxır. Niyyət yadda saxlayın, əməlin özündən mühümdir. Hədis buyurur, innəməl əmal bin niyyət, əməllər niyyətlərə bağlıdır. Bizim xalqımızın bir belə atalar sözü var. Niyyətin hara, mənzilin ora. Çox düzgün sözdür bu. Allah qiyamətdə bilirsiniz necə qiymət verəcək. Yaxşı iş gördün, görmədin, o ikinci dərəcəli məsələdir. Niyə elədin? Tərif gözləyirdin, əvəzi almışsan. Də məndən heç nə istəmə. Niyyətin buyurdur, sənə tərif eləsinlər. Tərif əvəzini almışsan. Dünyada kifayət qədər təriflədilər. Ona görə minbərlərdə niyə əməllərdən çox məncə niyyətlərdən danışılmalıdır. Bax, bugün gəlib burada oturmuşsunuz, neçə saat vaxtınız gedib? Bir saata yaxın başınızı ağrıdıram. Bu əməldən sizə nə qalacaq? Allah nə soruşa, niyə gəlmişdiniz burada oturmuşdunuz? Niyə? Niyəsinə baxacaqlar. Niyəsi hər şeyi müəyyən eləyir. Nə niyyətlə gəlmisən bura? Nə niyyətlə? Evinizdən çıxıb meçidə gələndə cümə günləri niyyət eləyin. Allahı yadınıza salın. Allahı yad eləyin. Bilirsiniz nə deyir? Quranda Cümə surəsində Ya eyyuhəlləzinə aməmu İza nudiyə lissaləti min yevmil cümua Fəs'au ilə zikrillah Deyir elə ki, Cümə günü namaza çağırıldınız, Allahı yad etməyə tələsin. Allahı yad eləmək üçün gəlmişik. Allaha görə gələk. Evdən çıxasan deyəsən, məsələn, bu evdən məsidəcən nə qədər addım atacam, addımlarımın savabın filan kəsi hədiyə edirəm. Oturub mövzədə, xütbədə dinləyəcəm, dinləməyim savabdır. Onun savabını atam dünyadan köçüb, məsələn, ona hədiyə edirəm. Filan zikrin savabım filan kəsə hədiyə edirəm. Hər dəfə oxuyuruq, Allahümmə kun livəli yikəl, İmam Zaman duası, onun savabını filan kəsə hədiyə edəcəm. Əməl eyni əməldir, gör neçə qat artırırsan. Çünki elədiyin ehsanın savabı yazılır sənə. Sən savabları hədiyə elədiyicə sənə də artıq yazılır. Çünki ehsan eləmirsən. Biri var özün yiyəsən, biri var başqasına verəsən. Yeməyi başqasına verəndə artıq savab qazanırsan. Savab da belədir. Hər əməl özü oturduğunuz yerdə, evdən çıxanda niyyət eləyin ki, filan qədər əməllərimi filan kəsə hədiyə eləyəcəm. Xütbə dinləməyim, savab, onun bir neçə saat xütbədə oxuyacam, onun savabını filan kəsə hədiyə eləyəcəm. Niyyətlər əməlin dəyərini birə yüz qaldırır bəlkə bəzi vaxtlarda.
Niyyət çox şey həll eləyir. İnsanın müqəddəratını həll eləyir. Əməlin bir zahiri var, görünən tərəfi. Bir də batını bizim içimizdə olan tərəf. Allahın işi o içərdəki iləndir. O içərdəki iləndir. O mühümdür Allah üçün. Biz zahirini görürük, amma Allah içəri diqqət eləyir. Niyə elədin? Bu niyəsinə fikir verir. Düzdür, zahirdə də bəzən görünür. İxlasda əməl nuranı olur. İxlassız əməl mən görmüşəm, bir az ki, riya qarışdı içinə görürsən ki, yaxşı da əməl adamın gözündən düşür. Niyyətlə çox yerə çata bilir insan. Süfeyn döyüşü gedir. Döyüşün qızğın vaxtında bir nəfər sahabə yaxınlaşır. Ya əmir əl-möminin, mənim qardaşım da arzu edirəm, kəş sizlə olardı. Bu batillə mübarizədə bu savablara çatardı. Həzrət Əli bir sual verir ona. Deyir, istəyirdi bizlə olsun. Deyir, çox arzulayırdı, gəlib çata bilmədi. Arzusu, niyyəti buydu. Buyurdu ki, onda bizlə idi. Nəinki o bizlə idi. Bizdən sonra gələcək nəsillər, ürəyindən keçsə də kəş sifəyində olub Əliyə yardım göstərərdim, onlar da bizləndi. Onlar da bizləndi. Niyyət görün hara çatdırır. Heç nə eləmirsən. Ürəyin istəyir, gedib çıxa bilmirsən. Buyurur, ürəyin istəməyin bəsdir Allah üçün. Əsas odur ürəyin nə istəyir. Əsas odur ürəyin nə istəyir. Biri gec gəldi, cəməl döyüş idi. Gəldi Həzrət Əliyə dedi ki, heyf çatdıra bilmədim. Həzrət Əli dedi ki, istəyirdin olasan, deyir, çox istəyirdim. İndiki kimi deyildim, minəsən maşına gedəsən. Bəzən çox maniyələrdən keçməli olurdum bir yerə getmək üçün. Çətin zamanı idi. Buyurdu, istəyirsən, istəyirdin bizlə olasan, dedi, bəli. Qəmbərə dedi, gətir döyüş qənimətlərindən buna ver. Dedi, ağa, mən qənimət üçün gəlməmişəm. Mən Allah üçün gəlmiş istəyirdim, savaba şərik olam. Deyir, ona şərik oldun o heç. İstəyirdinsə ona şərik oldun. İndi deyirəm, qənimətlərdən də versin sənə. Vacib məsələdir. Çox vacib məsələdir insanların əməllərinin niyyəti. İki adam eyni işi görür. Biri ucalır, biri alçalır. Niyə ucalır, niyə alçalır niyyətlə? Biri Allah üçün gördü, tərtəmiz, əməl onu qaldırdı. Biri cəmaat üçün gördü, əməl onu alçaltdı. Və sonda bir hədis deyim, sözümü yekunlaşdırım. Peyğəmbərdən də hədis buyurur, riyakar adamın 4 əlaməti var bu əlamətləri. Baxın, mən heç ehtimal vermirəm ki, sizdə bu əlamətlər olsun. Amma Allah eləməsin, bir insanda olsa çalışır, onu aradan aparsın. Buyurur, riyakarın 4 əlaməti var. Birincisi budur ki, bir iş görəndə, yanında adam olanda həvəslə görür, tək olanda süst. Yanında adam olanda həvəslə görür. Tək olanda süst. Sonra buyurur ki, yəni bu birlə iki. Sonra buyurur ki, hər o işlər ki, onların müqabilində təriflənəcək, onu şövqlə yerinə yetirir. Bilir ki, bunu tərifləyəcəklər, onu həvəslə eləyir. Və dördüncü əlamət əməlin zahirinə çox fikir verir. İmam Sadiq əleyhissalamdan da var hədis loğmanın dilindən buyurur, riyakarın 3 əlaməti var. Biri budur ki, əməl tək olanda süst eləyir əməli. İkincisi budur ki, cəmaatın içində olanda həvəslə eləyir. Üçüncüsü budur ki, yenə də həmin şeydir, tərif olacaq işləri, onu tərifləyəcəklərsə bu işə görə onu əzmlə icra eləyir, həvəslə eləyir. Bu, riyakar insanın əlamətidir. Bir insan dərs oxuyur, məsələn, 4 il, 5 il, axırda niyyət bir söz nədir? Bədbəxtçilik tutub bəzi insanları. Ki, diplomum olsun, qonşu desin ki, bu, ali təhsillidir. Bu, bunun dərs oxumağının məqsədi. Qohumlar içində desin, nə filan kəs filan universiteti qutarıb. Bədbəxt insanıq biz. Bədbəxtçiliyin əlamətlərindən biri budur. Ki, qonşunun uşağından geri qalmasın. Bu 5 il dərs oxudu, təhsil aldı, bu 5 il ərzində nələr əldə eləyə bilərdi? Elmini Allah üçün oxusaydı, ilahi, sən xoşlayırsan insan alim olsun, elmə təşviq edirsən, sənin üçün oxuyuram. Bu 5 ili tənəzzül elədi. Axır niyyət buydu ki, disinlə filan kəsin oğlu filan yeri qutarıb. Heç nə, heç eləyir insan əməllərini. Əziyyətlərini puç eləyir. Dinin məqsədi yaxşı adam olmaq deyil. Dinin məqsədi
İxlaslı olmaq, xalis olmaqdır, Allah üçün yaşamaqdır. Nə qədər yaxşı adamlar var cəhənnəmə gedəcək, qiyamətdə görəcəksiniz. İnanmırsınızsa, inşallah görəcəksiniz. Nə qədər yaxşı adamlar var ki, yaxşılıqları Allah üçün deyildi, onun bunun üçün, onun bunun tərifi üçün əməl edirlər, hamısını üzü üstə cəhənnəmə atacaq dedim hədislərini. Tərif, tənqid bizi öz mehvərimizdən, xəttimizdən çıxartmasın. Mühüm deyil ki, insan təriflənəcək ya tənqid olunacaq. Ona görə də insanlar xüsusən bu mənəviyyət aylarında əməllərin keyfiyyətinə fikir verək. Allah üçün sevək, Allah üçün düşmən olaq, Allah üçün danışaq, Allah üçün susaq. Bu yerə insan gəlib çatıbsa çox yaxşı insandır və Allah onun əməllərini yalnız bu şərtlə qəbul edəcək. Əməlin qəbulunun yeganə şərti, əsas şərti, İxlaslı olmaqdır, əməlin Allah üçün görülməsidir. Allah bütün ibadətlərimizi öz razılığına uyğun qəbul eləsin bizdən. Allah bizi...